Hər birinizi salamlayıram. Əziz kimya sevərlər və kimyadan imtahana hazırlaşan abituriyentlər. Bugünkü dərsimiz tisiklo-alkanlardır. Tisiklo-alkanlar qapalı quruluşlu karbohidrogenlərdir. Yəni onların karbon bir ucu ilə digər ucu bir-biri ilə birləşmiş vəziyyətdə olur. Və ümumi formulu tisiklo-alkanların CH2N-dir. Və N burada minimum 3-dən başlayaraq qiymət alır. Məsələn, ilk nümayəndəsini yazaq. Baxın, fikir verirsiniz, karbon ucuları bir-biri ilə birləşmiş olur. Və yaxud ikinci nümayəndəsinin 4 karbon olur. Fikir verirsiniz, 4 dənə karbon atomu var. Məsələn, bu qaydada biz digər formullarını da yaza bilərik. Siz tisiklo-alkanları bu şəkildə də formulunu görə bilərsiniz. Və yaxud CH2-ləri, karbonları göstərilir. Bilin ki, hər bir küncdə CH2 var. Və tisiklo-alkanları deməli adlandırarkən uyğun olaraq fikir verirsiniz. Uyğun olaraq alkanın adının əvvəlinə tisiklo sözü artırılır. Yəni tisiklo nə deməkdir? Tisiklik, qapalı quruluşlu karbohidrogenlər. Və 3 karbonu olan biz alkana propan demişiksə, bunun adı olur tisiklopropan. Məsələn, 4 karbonu olan alkanın adı butan idi. Bu olur tisiklobutan. Fikir verin, sayırıq 6 dənə karbonu var. Tisikloheksan, çünki 6 karbonu olan alkana heksan deyilirdi. Əgər tisiklik həlqədə radikal olarsa, məsəl üçün, fikir verin. Əgər radikal olarsa, onda radikalın adı deyilir. Məsələn, metil, bir də tisiklik həlqədə 6 dənə karbon yoxdur. Metil, tisikloheksan. Bax, bu tisikloalkanın adı oldu. Metil, tisikloheksan. Yox, əgər birdən artıq radikal olarsa, onda kiçik radikaldan başlayıb nömrələnir və elə nömrələnməlidir ki, həmin radikalların birləşdiyi karbonun nömrəsinin cəmi ən kiçik olsun. Fikir verin. Bax, deyək ki, burada bir dənə metil birləşdirdik. Biz burada kiçik radikal, hər ikisi metildir. Baxın, deyək ki, bu metildən başlasaq, görək, saat əqrəb istiqamətində nömrələsək. Baxın, 2, 3, 4, 5, 6. Fikir verirsiniz. Baxın, 1, 3 cəmi verir 4-ü. Amma əgər əksinə nömrələsəydik, onda radikal olan karbonların nömrələri 1 ilə 5-in cəmi 6 olardı. Ona görə də bizim doğru, baxın, bu metildən başlayır, saat əqrəbi istiqamətində nömrələdiyimiz düzdür. Və bunu nömrələyəndən sonra həmin radikalların nömrəsi deyilir, fikir verin, 1, 3. Sonra 2 dənə metil varsa olur dimetil və tisiklik həlqədə 6 dənə karbon var. 6 da olur tisikloheksan. Bu qaydada tisiklo-alkanları adlandıra bilərik. Başqa bir nümunə misal göstərək adlandırmaya aid. Məsələn, deyək ki, bax, bu tisiklo-alkanı nömrələmək lazımdır. Fikir verirsiniz, metil radikalı. Bax, deməli, bu karbonla başlayıb nömrələyirik. İndi fikir verin. Əgər saat əqrəbi istiqamətində nömrələsək, 1, 2, 3. Deməli, radikal olan karbon nömrəsi 1 və 3 olur. Cəmi eləyir 4. Amma tərsinə, saat əqrəbin əksi istiqamətində olsaydı, 1, 2, 3, 4. 1, 4 olardı ki, cəmi 5 eləyir. Deməli, onda biz bax, bu qaydada nömrələsək doğru olar. Və
Fikir verirsiniz, bir nömrəli karbonda iki dənə metil var. Onda olur. Bir də üç, birinci deyəkdi metil. Fikir verirsiniz, üçdə də etil radikalı var. Üç etil. Baxın, tisikli hərqədə 5 dənə karbon var. 5 də olur tisiklopentan. Bu qaydada başqa bir tisikloalkanları da adlandıra bilərik. Tisikloalkanların adlandırmasını dedik. Biz dedik ki, tisikloalkanların ümumi formulu SnH2N-dir və N də 3-dən başlayaraq qiymət alır. Tisikloalkanlarda pi rabitə yoxdur. Alkanlardaş kimi bütün rabitələri sigmadır. Ona görə də tisikloalkanlarda karbon atomları alkanlardaşı kimi sp3 hibridləşmə halındadır. Yəni alkanlardaş kimi bütün karbon atomları sp3-dür. Onda biz alkanlarda demişdik ki, hibrid orbitalların sayı 4n ilə hesablanır. Deməli tisikloalkanlarda da hibrid orbitalların sayı 4n-dir. İndi baxın, bu ümumi formula əsasən tisikloalkanlarda görək nisbi molekul kütləsidir, sigma rabitələrin ümumi sayıdır, proton sayı, neytron sayının düsturu necə hesablanır? Əvvəlcə bir mötərizədə karbonla hidrogenin proton və nisbi atom kütləsini göstərək. İndi keçək nisbi molekul kütləsinin hesablanmasına. Fikir verin, karbonun nisbi atom kütləsi 12 vurulur indeksə 12E. Deməli, hidrogenin də nisbi atom kütləsi 1 vurulur hidrogen indeksi 2-nə, 2N. Və bunları toplayırıq 14N. Deməli, tisikloalkanların nisbi molekul kütləsi 14N-lə hesablanır. Sonra proton sayı, fikir verin, karbonun sıra nömrəsi 6-dır, yəni protonu 6-dır, vurulur indeksə 6N. Hidrogenin protonu 1-dir. Vurulur hidrogenin indeksinə, eləyir 2N. Və bunları toplayırıq, eləyir 8N. Deməli, tisikloalkanlarda proton sayı 8N-ə bərabərdir. Neytron sayı. Fikir verin. Bilirik ki, neytronu tapmaq üçün nisbi atom kütləsindən protonu çıxırıq. Deməli, karbonun eləyir 6 neytronu. Vururuq indeksinə 6N. Hidrogeni də 1-dən 1-i çıxırıq, neytronu 0-dır. Ona görə də hidrogeni nəzər almırıq, oldu 6-yin. Sonra, sigma rabitələrinin sayı. Ümumi sigma rabitələrinin sayı. Ümumiyyətcə, tisikloalkanlarda biri var, karbonla karbon arasında sigma rabitə, o karbonun sayına bərabərdir. Amma yadınızdasa, alkanlarda karbon sayından bir vahid az idi. Bu niyə belədir? Çünki alkanlar alfatik, açıq quruluşlu karbohidrogen idi deyə karbonun sayına bir vahid az olurdu. Amma fikir verin, məsələn, tisikloalkanların ilk nümayəndəsinə baxsaq, görürük ki, karbon sayı da 3-dür və karbonla karbon arasındakı sigmanın da sayı 3-dür. Ona görə karbonla karbon arasındakı sigma karbonun sayına bərabərdir. Karbonla hidrogen arasındakı sigmanın sayı isə hidrogenin sayı qədərdir. Çünki bilirik ki, hidrogen bir valentlidir. Ona görə bir dənə rabitə ilə birləşir də karbona. Bu da eləyir 2N. Və N və 2N-i toplasaq, ümumi sigma rabitənin sayı eləyir 3N. Sonra biz dedik ki, tisikloalkanlarda alkanlardaş kimi karbon atomları sp3 hibridləşmə halındadır. Və bir dənə onda karbonun 4 dənə hibrid orbitalı olur da 1s 3p. Ona görə də 4-ü vuranda karbonun indeksinə hibrid orbitalların sayı eləyir 4-ə.
Bəs qeyri-hibrid orbitalların sayı? Deməli, hidrogenin sayına bərabər olur. Çünki qeyri-hibrid orbitalların sayı dedikdə, baxın, siqlo alkanlarda, alkanlarda da demişdik, karbonla hidrogen arasındakı sigma, bax, bu orbitalların örtülməsinə yaranır. Bax, qeyri-hibrid orbitalı dedikdə S orbitalının sayı nəzərdə tutulur, o da hidrogen sayı qədər olur. Yəni, olduğu 2N. Və ümumi orbitalların sayını tapanda 4N və 2N-i topluyuruq, eləyir 6N. İndi bax, bu düsturlara aid bir neçə sualın izahına baxaq. Biz alkanlarda da yadınıza gəlirsə, bu tipli suallara baxmışdıq. Məsələn, deyək ki, siklo alkanda hidrogenin sayı 2N plus 2-dir. Bizdən soruşur ki, məsələn, siklo alkanın molyar kütləsi nəyə bərabərdir? Axı, fikir verin. N sayda karbonu olan siklo alkanda hidrogenin sayı 2N-ə bərabərdir axı. Fikir verin. Onda görək. Bax, biz burada N-in yerinə nə yazsaq, 2N plus 2-ni verər. Fikir verin. Deməli, burada N-in yerində N plus 1 olmalıdır ki, həqiqətən də 2-ni N plus 1-ə vuranda, bax, 2N plus 2-ni verir. Deməli, karbon sayı N plus 1-ə bərabərdir. Bu qaydada molyar kütlə də axı 14N-ə bərabərdir disiklo alkanlarda. Gətiririk, bax, bu N-in yerinə həmin aldığımız karbonun sayı N plus 1-i yazırıq. Deməli, N-in yerinə N plus 1 yazanda 14N plus 14-ə bərabər olur. Və yaxud başqa bir sual. Məsələn, deyək ki, disiklo alkanda məsələn, 42 neytron var. Bizdən soruşur ki, həmin disiklo alkanda karbon-hidrogen arasındakı sigma rabitənin sayını tapın. Axı, disiklo alkanlarda neytron sayı 6N-ə bərabərdir. 6N-i 42-yə bərabər götürərik, N eləyər 7. Və gətirərik disiklo alkanların ümumi formulda N-in yerinə həmin 7-ni yazarıq, S7H14. Deməli, hidrogen atomlarının sayı 14-sə, elə karbonla hidrogen arasında da sigma rabitənin sayı 14-ə bərabərdir. Bu tipli sualları biz siklo alkanların test toplusundan, testlərin izahına baxanda onsuz da izahı veriləcək. İndi keçək siklo alkanların adlandırılmasına. Daha doğrusu, alınma üsulları. Siklo alkanları almaq üçün məsələn, ən belə demək olar ki, testin əksəriyyəti də siklo alkanların alınmasına aiddir. Siklo alkanları almaq üçün dihalogenli törəmələrin üzərinə məsələn, aktiv metal, natrium, sink, daha çox sinklə bağlı suallar olur. Sink gəlməklə almaq olar. Amma bir şərtlə ki, halogenlər qonşu karbonda olmasın. Məsələn, deyək ki, CH2 xlor, CH2, CH2 xlor. Bax, bunun üzərinə sink gəlsək, görürsünüz, halogenlər qonşu karbonda deyil. Ən azı bir dənə karbon var arasında. Deməli, buradan disiklo alkan alınar. Və burada alınan disiklo alkanın formulunu və ya adını müəyyənləşdirmək üçün nə inirsiniz? Deməli, halogenin başlandığı karbonuna nömrə qoyursunuz. Digər karbonda dayanırsınız. İndi buradan belə karbon yoxdur. Əgər olsaydı da karbon, yəni digər halogendə dayanır. Bu nəyi bildirir? Yəni, bu adlandırmaq üçün nömrələnmə deyil. Bu, onu göstərir ki, disikli həlqədə 3 dənə karbon var. Elə düşünün ki, uşaqlar, bu xlorla xlor sinkə birləşir. Bax, bu xlorun birləşdiyi karbonla bu karbon gətirib bir-bir ilə ucuza birləşir. Disiklik quruluş alınır. Baxın, bu ucular bir-bir ilə birləşəndə disikli həlqədə 3 dənə karbon olur. Ona görə də, bax, 3 dənə, üçbucaq şəklində 3 dənə karbon çəkirik və onları bir-bir ilə birləşdiririk. İndi bu
sade bir reaksiya oldu. Ama biraz daha mürekkep formaları verildik de, indi nümuneler göstereceğim. Onda biraz belə deyək de, çətinləşir o alınan formunu tapmaq üçün. Başka birini deyək. Məsələn, fikir verin. Bu yuxarıdakından daha mürəkkəb formada reaksiyadır. Bax, indi dediyim nömrələnməni burada tətbiq edək. Yəni biz burada indi nömrələnməni, baxın, xlorun karbonundan başlayıb nömrələyirəm. Bura görürsüz, buradan başlamadım. Və digər halogen olan karbonda dayandıq. İndi baxın, bu onu göstərir ki, siklik həlqədə 5 dənə karbon atomu var. İndi mən 5 dənə karbon çəkirəm və hidrogensiz və bunları bir-biri ilə birləşdirirəm. Baxın. Və həmin karbonların üzərinə nömrə qoyuram. İndi fikir verin. Burada bir nömrəli karbona baxın, kənarında metil var. Gətirirəm həmin bir nömrəli karbona metil birləşdirirəm. Baxıram ki, bir də 3 nömrəli karbonda metil var. Baxın. Və 3 nömrəli karbona da bir dənə metil birləşdirirəm. Və hidrogenlərin digərlərini yazırıq. Artıq bizim sikloalkanın formulu hazırdır. İndi bizə artıq o nömrələr lazım deyil. O nömrələr ona görə lazım idi ki, bax, bu formulun almaq üçün. İndi həmin yazdığım nömrələri silirəm. İndi adlandırmaq üçün yenidən nömrələyirəm. Artıq adlandırmaq üçün nömrələyəndə bayaq sikloalkanların adlandırılmasında demişdik. Nömrələyirik və kiçik radikaldan başlayırıq. Siz buradan da başlaya bilərsiniz, eyni radikalda, buradan da. Amma elə nömrələnməlisiniz ki, bayaq dedik ki, həmin radikalın nömrəsinin cəmləyəndə ən kiçik olsun. İndi baxın, bir, bax buradan başlasa, aydın məsələsi ki, digər metr, bax, sağ əqrəb istiqamətində nömrələsəm daha yaxındır. Ona görə də baxın, bu qaydada nömrələnir. Və bir ilə üçdə metil olduğu üçün bunun adı olur 1-3 dimetil və sikli həlqədə də 5 dənə karbon olduğu üçün olur siklopentan. Başqa birinin alınmasına baxaq. Məsələn, baxın, deyək ki, bax, bu cür indi birləşmənin üzərinə sink gəlirik. İndi bəyaxşı kimi. Halogendən başlayıb nömrələyirik. İndi ola bilər ki, burada da başqa əvvəldə karbon olardı. Bundan əvvəlki alınmasında sikloalkanın var idi. İndi burada, baxın, halogenin birindən başlayıb nömrələyirəm. Digər halogenə qədər. Və fikir verirsiniz. Deməli, siklik həlqədə neçə dənə karbon olmalıdır? 6 dənə. Onda, deməli, baxın, siklik həlqədə 6 dənə karbon çəkirəm və bunları bir-biri ilə birləşdirirəm və nömrələyirik. Artıq demişik ki, bu nömrələnmə bizə nəyə görə lazımdır? İndi fikir verin. Baxın, İkinci karbonda metil, üçüncü karbonda da metil var. Onda mən burada 2 nömrəli karbona CH3, bir də 3 nömrəli karbona CH3 birləşdirirəm. Bir də baxıram ki, 5 nömrəli karbonda CH3 var. Ona görə də burada 1,
CH3 yazıram və sikli hərqədə karbonların, hidrogenlərin yazaq. Deməli, baxın. Bax, alma birləşmənin formulu budur. Və burada indi həmən nömrələri silirəm. Artıq bu nömrələr bizə lazım deyil. İndi, baxın. Deməli, bizi, bax, bu siklo alkan alındı. İndi, adlandırmaq üçün nömrələyəndə elə nömrələnməliyik ki, birinci kiçik radikaldan başlamalıyıq, bir də radikalların cəmi ən kiçik olsun. Məsələn, fikir verin. Bax, biz buradan başlasaq, nömrələsək və radikalın nömrələrini cəmləsək, baxın, 1, 2, elədi 3, 1 də 4, 7. İndi siz özün, məsələn, baxın, qaralamada buradan bu formulu yazıb, buradan belə başlayıb nömrələyə bilərsiniz və yaxud buradan bu formada görərsiniz ki, bax, bizim indi yazdığımız qaydada cəmi ən kiçik olur. Və bunun adı belə olur. 1, 2, 4, trimetil sikloheksan. Siklo alkanları başqa necə almaq olar? Deməli, siklo alkanları almaq üçün biz aromatik karbidrogenlər keçəcəyik. Məsələn, deyək ki, belə bir birləşmə benzoldur. Benzolun üzərinə 3 mol H2 gəlməklə siklo heksan almaq olur. Bu benzol növəsidir ki, 3 pi rabitəsindən yaranır. Ona görə 3 mol hidrogen birləşdirir. Və yaxud aromatik karbidrogenlərin digər nümayəndəsi, məsələn, belə bir birləşmə var ki, bu tololdur, metil benzol. Bunun üzərinə 3 mol hidrogen gəldikdə, deməli, belə bir birləşmə alınır. Bu da olur adı metil sikloheksan. Bax, bu qaydada da tisiklo alkanları alma olar. Amma ən belə deyək də vacib testlərdə daha çox istifadə olunan bizim bayaq dediyimiz dihalogenli törəmələrin üzərinə aktiv metal, sink, natrium daha çox sinklə bağlı olur, gəlməklə alma olar. Amma bir şərtlə ki, halogenlər qonşu karbonda olmasın. Tisiklo alkanların fiziki xassələri haqqında nə deyə bilərik? Siklo alkanlar, alkanlar kimi suda həll olmur. Sonra siklo alkanların, biz dedik ki, axı, N3-dən başlayır. Baxın, 3 və 4-cü nümayəndəsi qaz salındadır. 5-dən 11-ci nümayəndədir. 11 karbonda daxil olmanın maye 11-dən yuxarı bərk halda olur. Siklo alkanların, deməli, molyar kütləsi artdıqca, karbon və hidrogeni kütlə payı dəyişməz, sabit qalar. Onda biz onu qraf şəklində göstərsək, məsələn, omega kütlə payı karbon və hidrogen molyar kütlədən asılı olaraq dəyişmir. Bax, qrafı belə göstərə bilər. Amma yadınızdadırsa, biz alkanları keçəndə demişdik ki, alkanların molyar kütləsi artdıqca karbonun kütlə payı artırdı, yəni düz mütənasib idi. Amma hidrogeni kütlə payı isə azalırdı, tərs mütənasib. Amma siklo alkanlarda sabit. O da ümumi formuldan irəli gəlir. Siklo alkanların ümumi formulası CnH2n-dir. Deməli, məsələn, karbonun nisbi atom kütləsi 12-dir də. N-ə vururuq 12n. Bunun da molyar kütləsi 14n-dir. Yəni, belə deyək də, burada əgər 12 ilə 14 ixtisar geçsə 2-yə, 6N, 7N qalır. Yəni, N qiymət nə versək, nisbət olaraq dəyişmir. Sonra, siklo alkanların kimyəvi xassələrindən danışaq. Siklo alkanlar, deməli, hansı nümayən, onların ümumiyyətcə yanma reaksiyalarına daxil olur, əvəz etmə, birləşmə reaksiyalarına daxil olur, sonra dehidrogenləşmə reaksiyalarına daxil olur. Məsələn, ümumi yanma reaksiyalarını yazaq. Məsələn, CnH2n plus O2 alınır karbon qazı və su. İndi
Bunu emsallaştıraq. Fikir verin. N sayda karbon var deyə bura yazıram karbon qazına N. 2N hidrogen varsa burada yazıram N2. N-i daxı 2-yə vuranda 2N eləyir. Fikir verin. İndi sağda N-i 2-yə vuranda 2N oksigen burada, N də burada eləyir 3N. Ona görə də oksigenin əmsalı 3N bölə 2-yə bərabərdir. Bu oldu tisikloalkanların ümumi yanma reaksiyası. Sonra tisikloalkanların ilk nümayəndələri, yəni birinci nümayəndəsi olan tisiklopropan və ikinci nümayəndəsi olan tisiklobutan birləşmə reaksiyalarına daxil olur. Yəni tisikloalkanların tisikli xəlqədə karbon sayı az olanlar birləşmə, tisikli xəlqədə karbonun sayı ki, məsələn, 4-dən yuxarı oldu, 5, 6, onda əvəz etmə reaksiyasına daxil olur. Baxın, bax deyək ki, bax bu birləşmələrin üzərinə, bax deyək ki, birinin üzərinə xlor 2 gəlirəm. Bu zaman birləşmə reaksiyası baş verir, tisikli xəlqə qırılır. Bax, elə düşünün ki, bax buradan tisikli həlqə qırılsa, onda, baxın, bu şəkil alar. Bax, o kənardakı uclar, bax, bu qırıldığı hissəni göstərir. Və xlor atomunun biri gəlir, bir uca birləşir, digəri də, bax, belə. Və yaxud, bax, bunun üzərinə, deyək ki, mürəkkəb maddə, H-xlor gələk. Bu zaman, deməli, yenə də tisikli xərqə qırılır və indi bax bunun tisikli xərqəsi qırılanda 4 dənə karbon zənciri çəkirik. Yəni bu ucların qırıldığını göstərir də. Bax bu hissənin, bax bu kənarlar o qırıldığı hissəni göstərir. Və hidrogenin biri gəlir, bir uca birləşir. Baxın, deyək ki bu uca hidrogen birləşdi. Digərinə isə xlor birləşir. Baxın və monohalogenli törəmə alınır. Deməli, tisikloalkanların ilk, birinci və ikinci nümayəndəsi birləşmə reaksiyalarına daxil olur. Məsələn, hidrogenləşmə ola bilər, halogenləşmə ola bilər. Amma dedik ki, tisikli həlqədə karbonun sayı artdıqca artıq birləşmə yox, əvəz etmə reaksiyasına daxil olur. Məsələn, deyək ki, baxın, tisikloheksan deyək. Baxın, tisikloheksanda tisikli həlqədə karbon sayı 6 dənə olduğu üçün bu, məsələn, özünə xlor, üzərinə xlor 2 gələndə bu birləşmə yox, əvəz etmə reaksiyası baş verir. Yəni, burada tisikli həlqədə heç qırılma baş vermir. Sadəcə, tisikli həlqədə olan karbonların birinin hidrogeni əvəz olunur. Məsələn, baxın, belə bir birləşmə alınır. Baxın. Görürsünüz, tisikli həlqə qırılmadı. Sadəcə gəldi bu karbonun, hidrogenin əvəz elədi. Bir də burada artıq H-xlor da alınır. Baxın, bu qaydada. Deməli, bu oldu tisikloalkanların birləşmə və əvəz etmə reaksiyaları. Tisikloalkanlar dehidrogenləşmə reaksiyasına daxil olur. Və yaxud tisikloalkanların alınmasını keçəndə yadınızda gəlirsə, dedik ki, aromatik karbidrogenlər, məsələn, benzoldu, tololdu, onların üzərinə 3 mol hidrogen gəldikdə, məsələn, tisikloheksan, metil tisikloheksan alınır. İndi bunun tam tərsi. Məsələn, tisikloheksan, biz belə deyək də, siz tisikloheksanları bax bu şəkildə də rast gələsiniz də. Artıq onda bilin ki, uclarda CH2-lər var. Baxın, oxun aşağısındakı 3 mol H2, yəni buradan 3 mol hidrogen ayrılanda alınır, deməli, benzol və yaxud bu metil tisikloheksan. Bu birləşmədən 3 mol hidrogen ayrıldıqda isə bəyək demişdik ki,
metil benzol veya tolol alınır. Bak, bu da oldu sikloalkanların dehidrojenleşme reaksiyaları. Sikloalkanlar alkanlar kimi, deməli bromlu suyu, kalium permanganatı rəngsizləşdirə bilmir. Çünki pi rabitəsi yoxdur. Bak, sikloalkanlardan bura qədər kiçik bir mövzudur. Testi də elə çox deyil.